Tarixi proseslərin qeyd elədik ki, İslam tarixindən, yəni din tarixindən götürsək, tarixi proseslərin təməlini vilayət mövzusu təşkil edir. Peyğəmbər Mədinədə hakim olduqdan sonra vilayət mövzusu açıq şəkildə gündəmə gəlir. Ona qədər tam aydın olmamışdı vilayət mövzusu, tam açıqlanmamışdı vilayət mövzusu. Elə ki, Mədinəyə gəlir, dövlət təşkil eləyir, onda Peyğəmbər vilayət mövzusunu qabartmağa başlayır və ayələr də daha çox orada nazil olur. Mədinədə nazil olur vilayət ayələri. Məkkə ayələrinə baxın, vilayət mövzusu qabarır, özünü göstərmir. Düzdür, Məkkədə də yadınızdadırsa dedim, birinci dəvətində Əl-Əlisanın vilayətindən danışırsa, sadəcə olaraq orada o mövzunu tam qabartmır. Niyə görə? Çünki vilayətin qəbul olunmasına zəmin yarandı Mədinədə. Mədinədə vilayət işlək hala gəldi. Çünki siyasi bir düzən formalaşdı, ictimai bir düzən. Yəni, vilayətin icra olunması üçün düzən, zəmin yarandıqda Allah da təkidlə vilayət məsələsini ayələrində açıqlayır. Ümumiyyətlə, vilayət bir mexanizmdir. Başa düşürsünüz, vilayət bir Allah övliyasının imamətini qəbul etmək deyil təkcə. Vilayət həm də o vəli ilə cəmiyyət arasında bir əlaqənin olması deməkdir. Yəni, vilayəti icra eləmək üçün bir düzən formalaşdırmaqdır. Vilayət düzən vasitəsilə icra oluna bilər. Ona görə də bu düzən Mədinədə formalaşdığı üçün vilayət tam anlamıyla özünü göstərməyə başlayır Mədinədə. Məhz ayələr də, vilayət ayələri də ona görə Mədinədə nazil olur. Yəni, burada başlayır Peyğəmbər vilayət mövzusunu aydınlaşdırmağa, açıqlamağa, bəyan etməyə və bəlli olur ki, burada çox boşluqlar var.